Müğənni Nadir Qəfərzadə Şəbnəm Tovuzlu və Vəfa Şərifi vokal maqalına münasibət bildirib. O, Elgiz ilə izlə verilişində həmkarlarını yıxıb sürüb. Biz də məclisə gedirik. Niyə bizdən həmin mahnıları tələb etmirlər? Məndən xahiş edən olsa, çıxıb məclisdən gedərəm. Sənətimə, musiqiyə, özümə hörmət edən oğlanım. Bir ucuz mahnıya görə ölkənin gündəmini zəbt etmək olmaz. Hər ikisi ailəlidir. Evlərində kişi var. Deməlidir ki, bəstirin, qurtarın. 31 ildir evliyəm. Nadir Qafarzadənin xanımını və ya gəlinini TikTokda görmüşsünüzmü? Yox, görməyəcəksiniz də. Azadlıq deyib hər şeyi şişirtdik. Qurumlar buna baxmalıdır. Yataq otağını qoyduq ortaya. Qeyd edək ki, Şəbnəm və Vəfa Cənnətimsən mahnısı üstündə mübahisə edir.